Hər vaxtınız xeyir olsun dostlar. Xatırlayırsınızsə bir videomda mən ingiliscə sizə ingilis dili öyrənərkən səlis ingilis dilinə sahiblənmək üçün bizə deyilən bəzi doğru bilinən yanlışlar vardı, daha doğrusu miflər var idi ki, bizə necə deyilmiş tam əslində olan nədir. Bugün istəyirəm onların üçü barədə, xüsusilə Azərbaycanca danışım ki, səlis danışmaq üçün bizi inandırıblar ki, mütləq şəkildə birinci qayda odur ki, sən xaricdə yaşamalısın. Əgər sən xaricdə yaşamamısansa, sən həmin dildə mükəmməl şəkildə öyrənə bilmərsən. Bunun həqiqət payı varmı? Var. İstənilən halda təbii ki, insan əgər xaricdə yaşayarsa, onun o dili praktik etmək üçün xeyli sayda vaxtı var. İstər dinləmə baxımından, istər danışı baxımından bu istisna edilmir. Amma fərz edək ki, sizin belə bir şansınız yoxdur. Hər bir insan dil öyrənərkən xaricə getmək kimi fürsət olmur ki, düzdürmü? Amma bu anlama da gəlmir ki, xaricə getmədimsə dil öyrənə bilməyəcəm. Xeyr. Ən azından istər özümdən, istər digər insanlar, ümumiyyətlə ki, Azərbaycanı tərk etməyən insanlar var ki, Azərbaycanın içərisində necə mükəmməl şəkildə ingilis dili öyrənirlər dostlar. Ona görə də heç bir zaman sizi bu həvəsdən salmasın ki, xaricə getməsəm ingilis dili öyrənə bilmərəm. Xeyr, ona görə də mən əslində sizə təbliğ etdiyim metod, dinləmə metodunda bunun üstün cəhəti ondan ibarətdir ki, siz birbaşa ilə dil daşıyıcısını bütün günü dinləyirsiniz. Və biz demişdik ki, danışmaq üçün dinləmək lazımdır. Buyurun, qoyun qulağınıza, səhər axşam dinləyin və bir nöqtədən sonra danışığımın necə inkişaf etdiyini hiss edəcəksiniz. İkinci mif bundan ibarətdir ki, dil daşıyıcıları danışarkən heç bir səhv etmirlər. Kökündən yanlış bir məsələdir. Mən əminəm ki, bu günləri hal-hazırda mənim Azərbaycan dilində nitqimi hər hansısa bir lingvist, yəni dilçi, alim mi deyim, dinləsə, mənim Azərbaycan dili nitqimdə nə qədər səhvlər tutacaq. Amma bu heç bir halda o anlama gəlmir ki, mən Azərbaycan dilində danışmamalıyam, çəkinməliyəm, utanmalıyam. Və yaxud da ki, bu anlama gəlmir ki, mən danışarkən siz də mənə başa düşməyəcəksiniz və yaxud da ki, mən özümü ifadə edə biləm. Xeyr, rahat şəkildə görürsünüz, danışıram. Çox sözlərdən istifadə etmirəm. Çünki burada məqsəd, belə deyim, sizin məni anlamanızdır. Mən çətin də danışa bilərəm, amma burada nə ehtiyacı var ki? Yəni, ingilis dilində də həmin şeydir. Nədənsə biz öz dilimizi rahat danışırıq, səhvlərlə edirik və bunu qəbullanırıq, amma xarici dilə gələndə mütləq şəkildə hər şey doğru deməliyik, qrammatika səhv olsa bizə gülərlər falan. Dostlar, belə bir şey yoxdur. Bu sadəcə mən başa düşürəm ki, məktəb illərindən bizə bir miras qalmış bir düşüncə tərzidir ki, çünki məktəbdə bizə fən öyrədirdilər və orada səhvlər, düzlər var idi. Bizim bacarımız qiymətləndirilirdi həmişə 5 qala üzərində. Amma dili biz bunun üçün öyrənmirik. Dili biz ünsiyyət vasitəsi kimi öyrənirik. Ona görə ki, çox normaldır ki, sən dili öyrənərkən çoxlu-çoxlu səhvlər edirsən. Məhz bu səhvlər ilə sənin səlis danışmağa gətirib çıxaracaq. Və üçüncü mif, dostlar, dili mükəmməl şəkildə öyrənmək üçün mütləq dərəcədə bizim beynəlxalq sertifikatımız olmalıdır. Məsələn, IELTS, TOEFL. Bu sertifikatları alan bir insan ki, mən deyə bilərəm ki, bu heç də belə deyil. Bəli, bunların bizim peşəkar kariyeramızda müstəsna rolları var. Məsələn, bu günləri xaricdə təhsil almaq üçün biz bilirik ki, bizdən tələb olunan elə bu kimi sertifikatlardır. Lakin bu hələ hər şey deyil. Çünki o IELTS və TOEFL və buna bənzər imtahanlar daha çox akademik ingiliscə yönündədir. Necə ki, Azərbaycanda bugün Azərbaycan danışan bütün hamı akademik Azərbaycanca bilmir ki. Hamı sadəcə danışır. İndi onun akademikini bilənlər də var. O xüsusə bizə, necə deyər, universitetlərdə, formal mitinglərdə və s. lazımdır. Bu da belədir. IELTS-ə diqqət eləsəniz, oradakı istifadə olunan mövzular daha çox elə bir mövzulardır ki, biz onları gündəlik həyat tərzimizdə istifadə etmirik. Məsələn, havanın çirklənməsindən danışmaq, ictimai nəqliyyatdan danışmaq və s. Ona görə, dostlar, o qədər insanlar var ki, ümumiyyətlə ki, sertifikatı yoxdur, nə IELTS, nə TOEFL, amma bir gözəl ingiliscə danışırlar ki, dinlədikcə dinləmək istəyirsin onları. Aydın dostlar, bu üç mifi heç bir zaman yaddan çıxartmayın. İngilis dilini öyrənmək üçün bizə mütləq xaricə getmək lazım deyil, mütləq sertifikat almaq lazım deyil və səhv etmək, sən demə, yəni böyük, ayıb imiş belə bir şey yoxdur. Əksinə, səhv etməlisən, elə öz ölkəndə öyrənsən daha yaxşı olar, əgər təbii ki, fürsətin yoxdursa xaricə çıxmaq və sertifikat da sənə heç bir zaman limitlənməməlidir. Hər birinizə uğurlar.